Ölkədə bölgələr üzrə ilk dəfə Şəkidə rəsmi Cambridge Universitetinin ingilis dili imtahanları keçirilib. ITEC Cambridge İmtahan Mərkəzi və Cambridge Education Academy tərəfindən Şəkidə təşkil edilən beynəlxalq imtahanda 52 şagird və müəllim biliklərini yoxlayıblar. İmtahanlar Starters, Movers, Flyers, KET, PET və TKT üzrə təşkil olunub. İmtahanda oxu, dinləmə, danışıq və yazı bacarıqları yoxlanılıb. Nəticələr elan olunduqdan sonra iştirakçılara rəsmi sertifikatlar təqdim olunacaq. Cambridge Education Akademidə hər yaş qrupu üzrə dil dərsləri tədris olunur. Həmçinin akademidə robotik kodlanma, YÖS, SAT, IELTS, riyaziyyat və məntiq üzrə yeni qruplara qeydiyyat davam edir. Cambridge Education Academy. Ünvan: Şəki şəhəri, Heydər Əliyev prospekti 44. Əlaqə nömrəsi 055 275 65 44. Biz ITEC İmtahan Mərkəzi olaraq Azərbaycanda rəsmi və sınaq Cambridge imtahanlarını təşkil edirik. Hər il yüzlərlə şagird, müəllim bu imtahanlarda iştirak edirlər. Bu il, məsələn, iyun ayında 900-ə yaxın şagird və müəllim artıq bu imtahanlarda iştirak elədilər. Və biz ilk dəfə Azərbaycanda bölgələr olaraq Şəkidə ilk rəsmi imtahanımızı keçirtdik. Çünki buradakı valideynlərin və şagirdlərin mərkəzə gəl Bakıya gəlməsi biraz çətin olduğu üçün, onların işlərini daha da rahatlatmaq üçün buradakı valideynlərin xahişini nəzərə alaraq Şəki şəhərində ilk dəfə olaraq rəsmi Cambridge imtahanlarını keçirtdik. Cambridge University Press and Assessment Cambridge Universitetinin bir departamentidir və dünyada hər il 5 milyondan çox insan bu imtahanlarda iştirak edirlər. O cümlədən IELTS imtahanları da Cambridge imtahanlarına aid edilir. Ən çox insanlar bu imtahanlarda gələcəkdə karyera adına, məsələn, universitet təhsili olsun və ya hər hansı bir xarici şirkətdə işləmək üçün müraciət edirlər və bu qazandıqları sertifikatlarla beynəlxalq şirkətlərə, xarici ölkələrdəki universitetlərə müraciət edə bilirlər təhsillərini davam elətdirmək üçün. Biz də hal-hazırda Cambridge Education Academy ilə artıq 2 ildir ki, tərəfdaşlıq edirik və burada biz dəfələrlə Cambridge Education Academy tərəfdaşlığı çərçivəsində Şəkidə sınaq imtahanları da təşkil etmişik və artıq sınaq imtahanları öz bəhrəsini verdi. Şagirdlərimiz, məktəblilər bu imtahanlarla tanış oldular və artıq rəsmi imtahan üçün də müraciətlər oldu və artıq biz imtahanları burada keçirdirik.